Bütün hürmetli izleyicileri selamlayıram. Bugün başka bir cələsə Əşqanlı hakimiyyətinin və dönəminin kəzayı olması haqqında xidmətinizdə olacaq. Qabaqlı məsələlərin adını tutmaqdan qaçar. Bu kitabı mən qabaqlı cələsələrdə də bir işarə elədim biləsinə. Yazıbdır tarixi İran və Məmaliki Həmcəvar An Əz zamanı İskender ta İngiraz Əşqaniyan. Ayı Alfred Gutschmidt yazıbdı bunu və tərcüməsi də Keykavuz Canberi tərəfindəndir və qədimi bir kitabdır. Hər halda biz qabaqçada demişək və başqa qaynaqlardan işarə eləmişək ki, Əşqanlı hakimiyyəti tamamilə, yəni bunlar dediyi həddə eləyə bilər 90-95% kəzai və yalan bir tarixə malik olsun və ərz elədik qabaqca bunlar bizi tariximizdən uzaqlaşdırmaq üçün gəlirlər bir kəzai dönəmlər Sasani və Əşqani dönəmləri kimi yaradırlar ta ki biz öz əsil və həqiqi geçəcəyimizdən, geçmişimizdən və tariximizdən uzaqlaşaq və elə o qədər ki bunlar çox yüksək səviyyədə geniş bir alanda bu cəliyyata qol qoyublar, o qədər də o həqiqi tarixin silməyinə ehtimam ediblər. Demək, məsələ bu Alfred Gutschmidt kitabını mən xidmətinizdə görsətdim. Bu səhifə 259-da yazır, tənha əsər cami və mani ki, əz tarix partiha və baktiriha به دست ما رسیده کتاب پومپئیوس تروگوس است به صورت انتخابی که یوستین از آن به عمل آورده و نجه که جناب ناصر پورپیرا را دیره بو یوستین بدنه ان قدیم و برینجی اشکانلی حاکمیتنی اختراع اینینلردندر که سندالر دا اونون آدنی سلجان ملکوم və yenə də deyək elə Ravlinson kimilər tutublar. Hələ hər halda cənab Purpirar səhifə 100-də yazır bəray İraniyan nəzdə anha sərgərmi küçük işimirdə müşüdə əz yəni yeni bir tarix düzeltmek ve bu ortada onun xalqlarının tarixiyle ve geçmişiyle oynamak yazılı. Zira durar etican etimadı sultana bir şerh ehvali ki hodamayı piş az u derbari eşkaniyan abadan şibahat yine darad. Ama tabi xayid dest bedaman eşkani sazan cedid ve der mertebeyi nüxuz Ravlinson şude ez ki 60 sal pes az Selcan Mülküm xiyalatı derbari eşkaniyan da دنبال کرد و بالاخره این دو مأمور انگلیسی وظیفه محوله دانشگاه ها کلیسه ها و دربار انگلیس را برای جعل بخش اشکانیان تاریخ پرافتخار ایران پیش از اسلام به نیکی انجام دادند و درست پس از کتاب راولینسون ششمین پادشاهی بزرگ شرق و سال 1873 است که ایرانیان با وضع لازم با وضوح لازم صاحب امپراتوری بزرگ اشکانیان هم که گویا با یونانیان و رومیان به دفعات جنگیده هم هر هر حال دا بیز گرده که اعتماد سلطنه هلا نقدر ده صادق بر یاد شوسا و او چوخ قبسانده حجم کتابنده مختلف قایناقلاردن قلانفتر و چوخ دیگرده مطلبه ده کتابن içinde vardır biz onlara vaxtilə müraciə edəcəyək. Məsələn, Əl-Həzər binasının hamadlar yaxud madların böyük padişahı Kiyaksar tərəfindən tikilməsi və o kimi məsələlər. Ancaq biz görürük ki, indi elə bu ayı Alfred Gutschmidt'in kitabından mən bir neçə səhv oxuyum xidmətinizə. Bu özü deyir ki, bizim birinci qaynağımız Justin'dir. Hələ Justin də onu deyirlər. Hər halda başqa bir şəxs vardır ki, adı Çankin Çin səfiridir ki,
Onu hala miladı tarihin birinci esnada da değildir onun hayatı. Yazır ki Çinliler onu Yuçiler diyarına yollarlar sefir olarak, elçi olarak, ancak Hunlar onu esir verirler, tutsak verirler ve bir sürü olağan elinden çıkarır. Yine de onu esir edirler ve yani Hunlar ikinci defa olarak onu yeniden esir edirler ve Çankinoların yazılı ki dersal eser bistişir ve halk içindesi yeniden. Hele herhalde bu ağayı Çankin demek olur o zaman, yani bugün Kürt durumu biraz o zamanki duruma benzetse, ki bunlar Çin'den ne oyun getirirler Uygurların başına ve onların kimliğini tamamıyla inkar ederler. Hele herhalde büyük bir kudret olarak Türkler orada ezilirler. Demek eli o zaman da Çankin kimi tarihçiler, ki özü bir sefirmiş, nece diyek, tarihin cehlinde elbir olurdu. Batılı ülkelerin o tarihi cehliyenleriyle elbir olurdu ve nihayeten eleyebilirdi bir metalı bir yazsın ki büyük nermayı Alfred Gutschmidt de ona işaret etti ki yazılı ve kulli bizim ittilatımız yani o doğu halkların erazisi ve çağına göre Çankin'den alınır. Hele herhalde Ayı Alfred Gutschmidt Ansi tayfasının yahut ülkesinin adını daima part ile bir tutulur ve onları part hesap edilir. O yerdeki Cenab-ı Nasır Kulkular diyor, siz ne delille ne senede getirirsiniz Ansi'ni part tercüme edersiniz. Ve belki de Ansi'den Yahudların tacirleriymiş. Şimdi biz Ansi kelimesinin köküne de giderek görürüz ki bu lügat ile defelerle hakkında danıştığımız anşu yahut yanzı kelimesidir ki ele attı ve sevar manasındadır Tacik dilinde desek ve bu eleyebilir Cenab-ı Kulküların dediğiyle üst üste düştü ki bunlar bir sürü atlılarmışlar da tacirlermişler ki atınan buraya gelip ve ticaret edermişler. Ve hiç unutmadan biz onu part ile bir hesap eleyebilmerek ve Cenab-ı Gutschmidt hiçbir senet ele vermedi ki ele bari burada sayfa 98'de de yazıktır. Ansi, dönem arası, part. Ezerba ve müstakar ve berzigar ve şumar bu dendi. Hemen kabile ha ezvanı bozul girifti ta ansi darayı çeşmani fırı ve riş ve sivili pırpış budan be lehce hayı bunavun sohbet mikerden ama tanha kodışan zabani ihtiyaran nifahmiden. Bu ne demektir? Ele herkes ele öz diliyle danışsa başka dillerin sahibi da o dili belki de başa düşmesinler. Ve bu çok ilmi ve yani bir alimin dilinden çıkan söz miqyasında değil. Hele herhalde bu ağayı Alfred Gutschmidt'in sayfa 103'te yine de yazılı ki der Meğrebe Ansi der Kerane Deryayı Meğreb Dırnak arası Deryayı Hazer Tiyauçi Dırnak arası Mad kararlar. Şimdi böyle biz burada Tiyauçi'ni mal ile bir değil. Buna tevcih ilmi vardı ki bu söz edebiliriz olsun. Niye ki Tiyauçi'den menzur ele Diyako'dur. Diyako'dur ve ona göre ki Diyako Mad eyaletine tesis edildi. Hele buraların verdiği tarih itibariyle milattan 8 asır önce ve ona göre ki yine de Tiyauçi yahut Diyako bir tane umumi ve dini unvandır hakim için. Mesela
bugünkü veli fakih kimi ya ayetullah kimi. Məhz buna görə biz elə bilərək ki elə Tiyauçini Diyakov kəlməsi ilə bir bilək və Hamat ölkəsinin hakiminin ləqabı kimi Hamat yaxud Mad lügatının yerinə onu nəzərdə alaq. Ancaq bunların ansi kəlməsini və adını parti ilə bir tutmaqda heç bir bəlgə və mədəkləri yoxdur və elə belə bir kəzai və yalan fərziyyatdan gətirirlər yalan kərpişləri bir-birinin üstündə qoyurla və böyük bir necə deyərlər kəzai bəna tipirlər əşqanlı adı ilə yaxud sasan adı ilə. Hər halda mən burada 90-cı səhifəni oxuyacaqdım ki görüm cinavayı Alfred Gutsini haradan gətiribdir bu məktəbi deyirəm. Səhifə 90-da yazılır, partiha mərdumi xuda tərs və sərt müətəqid və əhkam dini budəndi. Hətta müşkültərin qismətə qabil icra-i əhkam dini zərtuş, yəni müqarrarat mərbut və tədifin mördəqan da qadrqədə bisyar bir məqə icra müqüzəşdəndi. Elə o cür yazıb təqədə qədət olsa, mən onu oxuram, bir məqə icra müqüzəşdəndi. Ənbatra dər mərzə hücum-i səqan və məqam şikari müqüzəşdəndi və hengami ki digər vəlostxanha əsəri az quruş nəmimand, anha da tətfiq mükərdən. Hengami ki, Tirdad, Şahzade Parti bin nəzd-i Nerun rəft, rah xoşki ilə axtiyar kərd, tam məbədə, həmrahan əş ba əndaxtan ab dəhan, bidəriyə anda napak və məlmus sazəndi. Muğan dərin səfər, ura həmrahi mükərdən və müşavir mənəvi ubudəndi. İndi görürək ki, burada یادر پارتی ها مردمی سخت خدا ترس و معتقد بودند اخو بیر خرقن هلا تانریه چوق اینانması و تانردن قرخması گرک ریشه مالک olsun köke مالک olsun مثلا biz günlerime gidiyorduk Rum'da İtalya'da Yunan'da خرق هلا o افقت و هجاب و بمیرم بعضی مسائل əxlaqı cəhətdən çox münhət və alçaq bir durumdadır. Elə dünən deyəndə nazırımız elə bir neçə əsr, ya neçə on əsr bundan qabaq da elə onların durumu eləymiş. Və nəsildən nəsilə bir kültür, ərdəm, bir xüsusiyyət, özəllik gəlir, yəni xalq içində qalır. O cür deyil ki, birdən-birə bir xalq gəlsin, birdən dindar olsun ya məsələ dinini qoysun kinara çox çətindir bir dənə kültürlü fərhəngi bu asantlıqla deyişəsən ya bir cəmənin içindən çıxadasan toplumun içindən çıxadasan ya bir topluma onu yükümləyəsən ya tədrik verəsən bu çətin bir işdir nəhayət əgər ağayı Alfred Gutsinit yadırı partiya hamədini xuda tərs və səxt mütəqid budəndi biz qabaqlı gələsədə də dedik ki İmta Qutilərin birinci rəhbəri Güneydə yəni Beynəlinin cünubunda o addan tayfa adı yaranıbdır himta sonra şiklində gəlib olubdur Amad, Amaday və nəhayətən gəlir olubdur Həmd və Əhməd o, Hamid o, Məhmud o bu cür kələrə onların adından, tayfasının adından yaranır. Demək elə bu məqləb ki, ayı Qudşimiz yazırı parti hamədini xuda tərs və səxt mütəqədə əhqamı dini budan, bu tamamilə hamadların din üzərə özəlliqi və sifətidir. Onu eləyə bilmərək partlara yana zad eləyək. Onların xüsusiyyəti hesab eləyək. Hər halda biz bu kitabdan vazgeçək və qabaqı mətləblərimizə bir başvuraq. Biz dedik ki, Yunan dilinə və yaxud Avropanın o zamanki xərqlərinin dilinə, Türk dilinə çoxlu kələmələr gəlibdir. İndiyə çox da neçə dənə çox önəmli misal gətirmişək, hələ birisi qəbul eləməsin, Alpertonla gəlibdir, Əflatun olubdur, yaxud məsələ Acun kələməsi, Akon kələməsi, Ako, Eko formasında gelip oraya işlerdilebdir.
Nihayete mesela biz polis kelimesini gördük ki bunu eski Yunan bir lügatı bilirler, bilmiyorum Akropolis o, Persepolis o, Hekatonpolis o, bilmiyorum Hezar Dervazı değil de bu Umis tarafındaymış, Simnan tarafındaymış. Hele herhalde biz gördük ki bu polis kelimesi tamamıyla Türkçe bir addır. Özü de bizim balık kelimemizden tutuluptur ki Arap forması beled'dir ve bunun Avrupa forması polistir. Nihayet böyle bir kelimeler bizim dilimizden geçiptir ve onların diline varid olubdur. Şimdi mesela polis kelimesi ile edebileri başka bir Türkçe kelimeler ile hemhanlık olsun ve bir kökten olsun. Mesela ile palçık kelimesinden. Şimdi biz bu misali niye getirdik? Bizim akidemizde filhinin unvanı ki bunlar işledipler ve değiller bilmiyorum Yunanlıların dilinden bir istilahdır filhinin ve Yunandus demektir. Evvela getirirler helini Yunan manilirler ve Yunan özü aslında giresdir. Bu kelimeler vücut koşurla birbirine. Mesela bir mesela verdim. Bunlar değil de belli. Ansi Parta'da. Ve Parta İran'da. Nihayeten biz mecburak diyelim baba. Ansi İran'dır. Halbuki hiç İran'ın arazisi çağdaş Afganistan'ın ortasında bir küçük bölgeymiş. Ve özü de İriler demektir. Ve onların halkının tayfa üzere adları daha artık Tacik yahut Tanzikay'dır. Ki Tazi de olubdur. Nihayeten bu kelimeler benzerine gibi birbiriyle muteradif olsunlar ve birbirinin yerine işletebilseler hiç unutmadan bu özleri onu diyebilmirler ki belli ansi ilanıdır. Getirirler evvel ansini part tercüme edirler ve sonraki aşamada getirirler o partı ilan tercüme edirler ki hiç unutmadan kabul olunmaz bir iddiadır. Nihayeten biz görürük ki indi bu helin unvanını bula değiller. Ben ege bu kitabı yeniden bir el kabağına getirem. Cenab-ı Ağa'yı Mirçaliyar'da bu kitapta yazdığı Babil adı Bab İllani'miş. Ve özü de Dervazı-ı Hudayan. Yani Tanrılar Kapısı anlamındadır. Demek bu il yahut ilan ya illun gelipdir. Helin formasına düşüptür. Ve Tanrılar demektir. Eskilerde de biz hele ya çoklu tanrılara inanırdık. Yani ki öyle saygı üzere, ihtiram üzere Elif-Nun cemini Elif-Nun cem şeklisini kelimenin önemli kelimelerin başında işlerdik. Mesela büyük nemdile çağdaş Türkçe'de deyirler mesela Recep Tayyip Erdoğan Hazretleri yahut mesela Cenab-ı Kamrani Kamrani cinabları. Nihayeten biz görürük ki bu hazretleri ve cinabları o tarafın yani hakkında danıştığımız şahsın büyüklüğünü ve onun şahsiyetinin boyutlarının çok olmasına işaret edir. Nihayete bir zaman biz tanrı yerine tanrılar işletmişek o demek değil ki çoklu tanrılara inanılmışak. Bəzən burada bizim mənzurumuz helindən yaxud hellumdan ki həm əlifumin və həm əlifunun cəm şəkilçiləri kisi də kələmələrə qoşulubdur əskilərdə. Məsələn, qutiyum qutiyan formasında da işlədilir və çoxlu qaynaqlarda ilə qutiyum gəlibdir. Nəhayətən biz görürük ki hellum yaxud hellum yaxud ilum, ilam bunlar tanrılar deməkdir. Və onu da sərzəmini xudayan tərcüm edirlər. İlam kəlməsini yaxud ilum, yaxud hellum yaxud hellum kəlməsini. Demək burada fil hellum deyəndə, yaxud fil hellum deyəndə Həbibullah, yaxud Xəlilullah, yaxud Yarullah və dostları xuda mənisindədir. Heç ondan bir Yunan dilinə məlbut olan unvan deyil. Baxmayaraq onların dilində işlənsin. Biz bilmirəm, kəsin bilirək ki gəl kəlməsi
yahut dil kelimesi gelipti yer formasına düşüptü ve sonralar yar formasına düşüptü. Ele yar yani dost, hatta mesela bu oyunlarda değil de yar giri yani özüne kömek yığıştırmak, kim cülemek, katım sağlamak. Nihayetten biz görürüz ki bu cundullah unvanı ki Arap dilinde işledileri, bu cundullah ile cun kelimesi gun formasına düşüptür. Yani aslında o c harfi g formasıylaymış ve eğer cundullahı leşker mukvesi kuda yahut serbazan kuda Tanrı'nın askeri yahut askerleri tercüme edirler, demek bu cun kelimesi ki kabakça gun, güne formasındaymış, bu gun, gil formalarına düşüptür ve hatta bugünlerim bakmayarak bu isimleri şahit bir aşağılayıcı zihniyetinin bu kerhur ve leklor surani diline de baksalar, biz bilirik ki bu diller ile evvela büyükü, büyük Azerbaycan'da çok cemiyete sahaptılar. İkinci bu ki bunlar dinlerimiz ile birdir, Müslümandırlar ve Şiyadırlar, özellikle Suranilerden başka Kelhurlar, Leklur, bunlar mezhepler de Şiyadır ve diller ile bizim diliyle neçemeyildir, bu bölgede varmış ve gelişiptir ve muayyen bir letmeler de görüptür o Taciklerin saldırıları dönemlerde. Nihayeten biz görürüz ki hiç olmadan biz bakmayarak Hayların dili, Ermenilerin dili, Gürcülerin dili de çoğunlukla da Türk kelimelerden kullanıplar ve kaynaklanıplar. Ancak bu çok cemiyete sahip olan kerhur, yahut lekler, lor dilleri, bunların Türk diliyle ilgileri çok çok derindir ve eski ilham dönemlerinde de değildir. Daha artık eski dönemlerde de değildir. Biz yüzlerce kelime getirip misal çekirdiler ki iki dilin arasında ortak kelimelerdir ki o kelhur yahut lekulur dilinde muayyen bir formada yahut muayyen bir anlamda işledilir ve Türk dilinde olan formasıyla köktaştılar ve ancak anlamları da birbirine merbuttur. Bu tozu niye verdim, mecbur oldum verem? Bilmiyorum, kerhur dilinde yahut surani dilinde aslında gel kelimesi kömek ve nece diyorlar, hami mənisindedir. Mesela kulli bir unvanları vardır diyorlar, mesela avana gelin, yani onlar himleri verdi. Bizim aramızda da bu Afşarat tarafında da him kelimesini daha da artık işlederek ile onun muadilinde. Mesela gelekumak, yani bine olan özlerine hala biraz menfi kavramı, mefhumu vardır. Yani bunlar birbirine çok hala hakkı, nahakkı katarak birbirine hamidirler, gelekumaktirler. Yani bakmayarak hak kimindir, yani hak kimindir, daha artık çok rekabette ve savaşta zaten bu işlenir, bu unvan gel hükümet. Ancak ele gel kelimesi özü terkine de yani onlar müttehiddiler. Demek bu gel kelimesi ele eyni cem şefikçisidir ki bilinlerim hele yel formasında ele kerhur dilinde işledilir ve Azerbaycan Türkçesinde hele zemini ihtimali dilde bilesine biz işledilir. Mesela direk Pişeveri giyil, Settarhan giyil, Erdoğan giyil, Mehmet Emel Asılzade giyil. Bu dil kelimesini biz bu şekilde işledik. Bir numunun zemiri ihtimali değil etkilesine. Ancak onlar umum olarak hem cem şarkısı kimi işlediler, hem de yar ve kömek ve ithal mənisinde işlediler. Demek bu gel kelimesi geliptir, Arap dilinde hal ve halil kelimesini yaradıktır. Belki biz bilmeyen bilek Halilullah ele aynen Gali Allah olur. Yani mesela biz Ege getirdik bu Halilullah'ı nece ki Surani dili ile Arap diline çok yakındı ve o halkı huruflar Surani dilinde de Arap dilinde olduğu kimi işledilir ve biz böyle inandık ki bu Sünni kurtlar değil de hele Surani halkı ki bugünkü
Baxmayaraq sənəndə dili də elə daha artıq Ərdalan ləhcəsindən qullanıbdır. Ərdalan ləhcəsi ilə bir dil və Kərhu dilinə çox yaxındır. Ancaq hər nə qədər o yana sarı gedəndə Məlivan o xana şəhərinə sarıda gedirlə yerini gəlib də savuş bulaqda zəttəblər iskan tapıblar müvəqqəti olaraq bu qanda zəttə bu məntəqənin xalqının dili daha artıq görürək ki boğazlanan hərflərdən çox kullanırlar və ərəblər kimi ayn və hey hərflərini kamdan olar kimi işlədirlər. Nəhayətən biz görürük ki, əgər məsələ deyək Xəlilullah, elə bunun suranı formasında istiqlal gəlir və deyək Qəli Allah, elə bu cür ki, bunlar gəl kələməsini elə işlədirlər, elə həmən xəl və xəlil kələməsidir. Demək, eyni kələməyi ki, biz o qədər onun haqqında təvzih verdik, gəlibdir, o vaxtı Yunan ləhcəsində zətta gəl kələməsi gəlib olubdur fil və o da dost və yar deməkdir. Və olubdur fil hələn, yana qəli ilan, yana illun, yaxud hillun, yana tanrıların, yaxud tanrının dostu, yarı və necə deyək, cundu, cundullah. Bu da elə kisi də bir mənada ola bilərdir. Bu bir dənə unvana biz o qədər vəqt sərf elədik, təvzih verdik. İstəyirək deyək ki, arkadaşlar, indi mən başqa da qonuya geçəcəyəm. Əgər biz, indi bunun misalları da çox gözəl idi. Misallarını deyim. Biz məsələ Xəlilullah kəlməsini deyirək, gəlib olubdur Firhilin. Qabaqca da demişək, aşina kəlməsi də özü şinayı kəbir olaraq gəlibdir. Ərəb dilində və kültüründə olubdur Zeynəb-i Kubra və bir çox möhtəşəm və fəxarətli ad imiş ki, insanlar üçün qullanılıbdır və şəxs adı kimi seçilibdir. Yaxud məsələ acun kəlməsidir ki, biz dəfələrlə deyirək, Alpertonlar öldü mü, işsiz acun qaldı mı, acun yəni gəhan, bu acun iki bölümdən oluşur. Bir A, bir də cun, ki cun forması gəlibdir, tacik dilində olubdur cəhan, ki elə Firdevs Şahnaməsində cəhən elə mənzur diyakudur, diacundur. Eyni acun kəlməsi gəlibdir, ərəb dilində olubdur, kavmül kəbiz, tərcümə olmuqdur. Ki, tacikcəsi də olur, cəhan buzur. Yaxud Ərtunga gəlir olur, Əsədullah. Ki, tacikcəsi də gəlir olur, şiir xuda. Ondan başqa bir misal varımızdır. Ərpus varımızdır. Ki, hələ burada əşqanlara mənsub edirlər. Deyirlər, Dura Ərpus. Şəhər adı da bu. Quzey İraqda, Fırat çayının ətrafında zətta. Hələ əgər yanılmasam, Quzey İraqda yerləşir bu şəhərin adı. Ərpus da deyəndə, elə bilmərim, Kərhu dilində bəxş kələməsi ki, biz pay formasında işlədirək, bunlar bəş deyənlər. Ərpus deyəndə elə ərbəşdir. Yəni, ətaullah ki, onun tacikcəsi də olur, xudabəxş, ya xudabəxşi ki, çağdaşdırılmışı olur, Allah verdi. Ya Allah payı, Allah verdi xan körpüsü ki, bilmərim, adını deyişdirək, Yusuf olur. Hər halda biz görək, imam verdi kimi adları ilə bugün dilimizdə və şünasnamələrdə, sicillərdə mövcuddur. Nəhayətən Ərpus kəlməsi ki, Ərpuskay sakaların bir dənə sərkərdəsi və şahıdır. Bu elə Ətaullah xan mənisində ola bilər və pustan quşqusuz elə bəxş və paydır. Və pay və bəxş kəlməsi ki, kəlhu dilində bəş formasında işlədilir və tacik dilində o x hərfi bəxş kəlməsində zahid bir hərfdir. Quşqusuz ilə həman Ərpus xudabəxşdir. Ya ətaullahdır. Biz burada 4-5 dənə kəlmə sıraladıq ki, biri Xəlilullahdır ki, türkcə madili məsələ elə hələ Yunan formasını deyək olur o Firhilin, ya tanrı dostu, aşınaydı, acunudu, Ərtunlaydı, Ərpusudu və onlardan daha önəmli Ərgənəkündür. Ərgənəkün üç bölümdən oluşur. Bir ər, biri genə, bir də kün. Kün elə həmən gün yaxud can şəkilçisidir ki, müstəqil olaraq kənd kəlməsinin əsas hissəsidir. Yəni, kənd kəlməsinin əski formasıdır. Ki, həm şəhər və köy tacik dilindədirsə, Rusda viləc madilindədir.
Həm də elə cəm sərfisiymiş ki, əskilərdən bəri işlədilirmiş. Demək, ərgənə, yəni cundullah. Gənə olub da cənə, cund və ərgənə, yəni cundullah. Yəni, ləşkər məxlusu xuda. Və biz gələk bu ərgənə günü, bugünkü Azərbaycanın Kirmanşah, yaxud İlam ustalarının ərazisində axtaraq və orada bir dənə əski, hələ bir dağda bir divar şəklində bir abidə vardı ki, onu insan əli ilə yaratmasını təxmin vururlar və ehtimal verirlər ki, o vaxtda biz vəxtilə danışa bilərək, indi bir günləri məsələ Surani dilində qund kəlməsi ilə kənd formasında, kənd mənisində yaxud köy mənisində işlədilir. Mən bir dənə bir şey vardır, elə onların dilindən oxuyum. Deyir, çən qundur ki, oca isotini rəva, çən ləvi əzəl şeyib tirəva. Yəni, neçə dənə kəndi və tarlası yandırılıbdır və çoxlu iyidləri şəhid olmuqdur. Nəhayətən biz görürük ki, Surani dilində qund elə həman sonralar cundi şapur formasına məsələ düşübdür. Bu elə həman cund, cundullah deyəndə ərgənə, ərcunə, ərcunəkun, yəni ərgənələr mənisindədir, yəni cundullahlar. Ya Allahın tərəfdarları və ləşkəri, yaxud əskərləri. Nəhayətən biz görürük ki, mən burada tacik dilində yazmışam, fariq əz məfhumi coğrafiyayı məasiri Həmədan, cundullah dəqiqən bir məni Həmədan, yaxud həmata və ərgənəkun mi başar. Demək, biz il ilə Həmədan kələməsinə titizliyət və həssəsaq, bu dəlili vardır və dəlili də budur ki, həmat kələməsi, həm kələməsini meydana gətiribdir İslam dönəmində, hələ İslamdan bir iki əsr qabaq və nəhayət bu həm kələməsi, həmat kələməsi elə odur ki, qabaqı cələsədə bu kitabdan işarə elədik, bərəsi əsnad dedi ki, bəli, o İbn-i Nədim müraciə edilmiş Muğud ibn Amad və Purpilar yazdırı biz Amad heç bilinmədi, məchulul hüviyyədir, heç də məchulul hüviyyədir. Bu elə Mad tayfasıdır ki, onların məktəbinə, məktəb əqidətçinə, doktrininə, onların dünya baxışına müraciə edir bu yazıcı, ya özü, ya nəqlilədiyi şəxslər müraciə edir bu Amad, yaxud Hamad tayfasına və məktəb əqidətçisinə və o şəkildə yansırı İbn-i Nədimin kitabında. Nəhayətən biz görürük ki, bu Həmədan, Hamadlar, yaxud Tanrıya tapanlar, əgər istəyək onu tərcüm edək, Allahın bəndələri, hətta abd kələməsi, elə həman həmd kələməsinin başqa bir forması ola bilər. Ki, bilmərim, əgər Əbəddan deyirlər bu Abadan şəhərinə, Azərbaycanın Xuzistan, yaxud Xuzistan bölümündə, bölgəsində bu elə Abəd, hətta mən kitabı ərim qodağında deyil, əlbəttə orada istəmirəm onu gətirəm. Bu kadrdan çıxanda biraz danışığımıza lətmə deyil sanki. Bu ağayı Muhammed Məyvanə də yazırı Gərdos müntəqiqmiş Abəddan adlı bir bölgə ilə elə o hamaklarla çağdaş. Demək, hətta Abəd, Abəddan adı da vaxt elə mən o hafta açıq danışıram və səhifəsini gətirib oxuram. Bu Xuzistan bölgəsində də gələ Abadan kələməsi var və o eynilə yazılarmış. Bilmərim, hələ Falanilər, Pəhləvilər gətirilə onu Abadan əlif ilə yazırlar və istəyirlər deyirlər ki, bəli, bu Abad olan bir yerdir. Heç də ucub deyil. O adda ilə Hamad kələməsinin, yaxud Abad kələməsinin, Qoğud kələməsinin başqa bir variantıdır. Və nəhayət biz görürük ki, əgər Cundullah deyə bir unvan var imiş və bilmərim, biz hələ sosialdək internetdə bu gildə istəyirək məsələn Cundullah mənəsini bilək, görək elə mürəttəbən, bəli, yək ruhiyyə bilmirəm, azadi xalq təcəyə tələbdər, Sistan və Rəçistan Azərbaycan. Heç də elə deyil. Biz istəyirək azərbaycan bilək, görək bu Cundullah kələməsi, məsələ, sanal dünyada necə tərcüm olunubdur? Hələ qaynaqlarda da onu bilirək.
Ancak bunlar internete de o kadar el zarıpla, parmak zarıpla ki bir zarı seçerirsen başka bir şey gelir. Ve onun asli manasına sen bu kolaylıkla çatabilmişsin. Nihayet biz istedik diyelim ki, böyle burada eğer ergenekün diye bir istilah vardır, yahut mesela fihilin diye bir istilah vardır, bunların eski formaları ve hansı bir medeniyete mervut oldukları hele örtüdədir ve o haqda eləyə bilək danışaq ve hamatların yaxud elə həmin ergenekünlərin, cundullahların dillərinin, mədəniyyətlərinin, kültürlərinin nə qədər ilahi, nə qədər tanrıcıl olduğu ispat olunmalıdır ve bunlar elə Tanrının bir nümrəli xalqlarıdır ki, hələ baxmayaraq divanı lügatı türkdə bir nümrə nəql edilir, Hazreti Peygamber buyurubdur ki, türkcəni öyrənin, çünki türk xalqı çox uzun müddət dünyaya və müxtəlif xalqlara hükumət edəcəkdir. Bu rəvayətlər görürsünüz, məsələ, hələ müəyyən bir formalarda gəlir, deyilir. Həqiqət budur ki, bizim tariximiz çoxunluqla İslamdan qaba hamatlara dayanır və o arada çox bir uzun fasilə yoxdur və bu uzun fasiləni yaradanlar tamamilə tarixə, tarixin cəhəl eləməsinə ehtimam ediblər və elə odur ki, məsələ, Əfrasiyabı ki, burada hamatların Həmədanda Azərbaycanın mərkəzi olan Həmədanda Kiyaksar kimi böyük bir dev nəhəng şahın ləqəbimiş, bunu 2-3 min kilometr aparırlar doğuya sarı. İndi o qədər də bunlar edə bilərlər zaman və çağ ilə oynasalar və məsələn 1600 il tarixi eləsə 2600 il və 1000 il orada doğuzdursular ki, orada Ermənisi yaransı, Gürcüsü yaransı, bunlar qafil imişlər. Əgər o zaman başları çıxsaymış, elə bu hələ çağdaş deyək sənəndə mərkəzli filanistanı dilə yaradacaqlar və yer verəcəkdirlər. Ancaq bunlar bu sanki bir 50-60 il, 100 ildə o fikirə düşüblər ki, biz vaxtı ilə o vaxtda danışaraq ki, bunlar nə qədər ilk dönə zatda Qahirədə götürüblər bu filanistanlara deyilir ki, bugün Kuzey Irak'a hakim olublar ve hala müvakkati bir muhtariyet orada alıblar. O zaman elə bir kağıt üstünde ruznama şəklində, qazete şəklində Qahirədə bunların adı yaranıbdır ve sonra gətirilibdir. Bizim bölgələrdə təyin ediblər ki, bəli, haranı gətirib biz elə bir filanistan yaradaq ve o məntəqənin xalqını mütəvari eləyək, köçürdək, didərkin salaq və başqa bir xalqı gətirib orada yerləşdir. Nəhayətən, bunlar elə coğrafya və bölgələr haqqında nə qədər məzalimə üz qoyublar və tarixi dəyişdiriblər, etnikləri ilə oynayıblar. Hələ özləri də deyirlər, bilməm, İskəndərdə elə bu işi görürdü, şəhər tikirdi və xalqları gətirib aparırdı. Hələ ondan işimiz yoxdur. Büyünlərimiz göz görəti, gözümüz qıdağında 1358-də və ondan qabaq görürük ki, nə qədər bunlar Kuzey Irak'dan, bilməm, orada hələ Səddamı təhrik edirlər ki, bəli, bunlara bilməm, şimyayı bombası, bilməm, bunlarla çox kötü ilə kötüyə də vuransın və nəhayətən o bir müstəmsik olsa, bahan olsun ki, bəli, cinabı Cumhuriyyə İslami gəlsin bunlara pənahəndəlik versin və bunlar tamam senaryoymuş. Elə bu şəkildə də eləyə biliblər həm xalqların, etniklərin vətəni ilə doğma torpaqları ilə oynasılar, Qarabağ məsələsi kimi ki, xoşbəxtanə elə bu günlər getdilər özləri də bir-birinin ərazisinin bütövlüyünü onadılar və təsdiq elədilər bu Paşinyan gilzat. Nəhayətən görürük ki, hələ orada başarmadılar yerdələr. Bir zamanlar bunlar o cəriyyətlərini, siyasi hədəflərini yeridiblər.
ve coğrafi nesneleriyle ne kadar oynayıplar, zaman üzere de buna getirdiler, tarif çıkardılar ve bir dönemi ihtira edipler. Ona göre ki hem özlerine bir fakalat kaynağı yaratsılar, hem bizi tarifimizden uzaklaştırsınlar. Nihayet biz 40 dakikada danışırak, gerek 20 dakikada eleyebilecek sözlerimizi son koyak ve noktalayak. Sayfa 295'ten okuram. Ayı Nasır-ı Pulkilar'ın Eşkaniyan kitabından. Burada yazırı Berin Sikha ve Kudber Sihet ve Teallub Anha ve İmparatori Partiyan ısrardaren zahiren bir sifarişi Partiyan ecdad perest nişanahayı az Baberhayi Helini amede ki aşinayı ba anha herkes rakibi خرد ساده انسانی تسلیم باشد قانه با آگاه خواهد کرد که این سکه ها تنها و تنها می تواند به حاکمانی با نژاد و باورهای یونانی چهره های یونانی القاب یونانی و خط یونانی متعلق باشد و بس انتقال این همه اسناد یونانی به یک مجتمع پارتی نام تنها حاصل نوعی پارتی بازی تاریخی است و جز کهنه پرستان نجات پرست را به باور نمی رساند و باری به سمبول های یونانی مانده و سکه های اشکانی بپردازیم. بو 15 تنه سمبولو بودا سیمگنه بودا ادلایره و ادگرتره و اون حقیقه توضیح بریده. من او 15 تنه او تحرار رو اخویم و اشکلیم که نقدر بو 15 تنه که آی پورفیرار تمامیل یونانداره منصوبه دیده Orta Doğu'nun çok önemli ve göze gelen ve müstened belgeli simgelenmişler. Birincisinin adı Tiçe. Tasviri in Huda 658 bar, yani bir pushti yek sivume sikkehaye zahiren eşkani amede est. İn Huda ra az mustahkemterin ve gusterliterin anasır babere heleni danestendi. Bu Anan başka bir kaynaktan ki G.E. Sirlut Ferhengname Sembolha böyle bir kaynaktan aynı kelimelerde tercüme edildi ve burada getirdi. O yazıptır Çiçe şans, beht, hub ya bed ve der ayin Yunan cevheri zindigiyiz. İtikad daştan ki her şahs ya her şehr Çiçe'yi khası kudra darer. Şimdi görelim bu Çiçe kelimesi adını gelip. Dostlar, biz neçə dənə misal varımızdır. Biri tanrı kəlməsidir ki, ne hərfi onun ortasından düşüb olur, tarı. Biri yanzı kəlməsidir ki, ne hərfi onun ortasından düşür, yani yanzı kəlməsi yunt olur və sonra ne hərfi düşür olur, yut və at. Orada da ne hərfi düşür və bu quşqu götürməz. Bizim kərhü dində banca, banca kəlməmiz vardır ki, ne harfi ortasından düşürür. Türkçe'de olur baca, bu tavanın ortasında bir ışık yolu ki kerhurlarına banca diyorlar ve bizce ile banca daha asil formadı ki eski Türkçe'de o şekilde işlenilmiş ve ne harfi düşüp de olup da baca ki pencere de ile onun bir formasıdır ki divarda daha artık görülür ve tabi olur. Başka bir mesaj getirerek Tanrı ile olup Tarı banca da olup baca, tanci ki bunlar ov içine değiller, segi şikari, bu tanci de ki kârı ödülünde işledileri kuşkusuz gelip olup da tazi ya tacik. Nihayeten bir başka bir misallar vardı ki ne harfi kelimenin ortasından düşüyor. Şimdi demek bu tinçe kelimesi özü tinçeymiş ve tinç ile hemen sinç ve şans kelimesinin ise özüdür. Burada tiçe kelimesini ilk başta şans tercüme edildi. Bu şans kelimesinin ortasında ne harfi sağdan olur? Şas. Ki tas ve tiç olur. Nece ki ele çağdaş İngiliz dilinde ti gelibdir, Arap dilinde şay ve bizim Azerbaycan dillerinde kelhurca, kelhurca, tacikçe, Türkçe'de olurdu çay. Çay, şay, ti. Demek burada ti harfi, tiçe, eleman, şiçe ya şinçe.
ya şans formasında çağdaş dillerimizde işlədilir. Ancaq onlardan önəmli, biz kuşkusuz bunu da bilirik, şans kelimesi elə həmin inci kelimesindendir ki, inci bu, yani murvarid, bəzi sədəflərin içində olur, bəzisində olmur. Demək, bu bir kültür olarak, erdem olarak təsadüfi nəzərdə alınıbdır ki, bəli, gerek bu sənin sədəfin içində, hələ mən bilmirəm, Türkçədə sədəf deyirlər, ya nə deyirlər, biz elə tacikcəsini işlədirlər, yaxud əsli Türkçə bir kəlimədir. Bəzi sədəflərin içində mümkündür inci, yaxud şincu, yaxud şans olsun və bəzi sədəflərin içində mümkündür olmasın. Ona görə də bu deyilir şans, bəxt, xub ya bəxt. Bu kinçə kəlməsidir. Özü kinçə yaxud şans kəlməsinin özüdür və şincu, incu, çincu üç forma eyni kəlmədəndir ki Türkçədə, Japoncədə və Korecədə üç formada işlədilir. Yəni, Kore və Japon dillərində inciyə, şinco və çinco deyirlər. İndi yadımda qalmışdı ki, Japoncədə hansına bu çinco və şinco formaların hansı Japonda, Japonca işlədilir, hansı Kore dilində. Mən gerek sözlüyə bir də müraciət edəyim və onu dəyər bilirəm. Bəli, bunu dəyər bilirəm ki, inci kəlməsi Japon və Kore dillərində Şinco və Çinco formasında, formalarında işlədilir. Demək bu, Çinco, yəlibdə olubdur, Çinco ya Tiço, ni hərfədə orada düşübdür və Yunan dilində olan Tiçə kəlməsi tamamilə Türkçə bir kəlmədir. Və Türk kültüründən və ərdəmindən, yaxud Ural-Altay və Doğu xalqların dilindən gəlibdir Yunan dilinə. İkinci mordu, kəmandar, arçer, Təsvirin xudaniyiz pansarın nəvəd barbər pushti sikrihayi beysdila əşyani amədə əz. İndi maddiyiz əzənasur əsli ibabəri heleniyiz. Qardaş, nə qədər də heleni yaxud illuni, idami inancına dair olsun, məlbut olsun, kəmandar əskidən bəri Türk xalqının içində oh və yay həm böyük bir önəmli aracıdır. Savaşda, ov eləmədə, avlamada həm də qudsal bir səmavi səmbullardır. Bunu necə biz aparırıq Yunana yamıraq və Orta Doğunun, Böyük Azərbaycanın tamam simgələrini Yunan sayıraq. Yazırı Arçel, elə eyni kəlməni tozif verdi ağayı Sirlut sözlüyündən. Tir və kəman nəmadı Apollo-i Yunanist ki, səmbolü əz enerji və ərtuhay xoşdik neçin axtı mişəvər. Axı, günəşin ışınları hətta varəbə, taləbə, bilmirəm, körpə, kirpi, ki, bunlar dilə xarpoşdur. Belə bir kələmələrə meydana gətirdir. Demək, elə oh və yay, indi kəşkə mən başaraydım, bu kitabı gətirəydim. Əl-qabağına. İndi başlasam, tez tapsam onu. Hətta qırmızı dərilərin kültüründə belə bir təsvir vardı ki, biri xoşi, yəni günəş gəlibdir, o sitari səhəri deyir. Yəni mən bunu burada bir görsədim, gələ bilirsiniz. Bu təsvirdir ki, hələ cidadır nədir, buradan vuribdir, onun başının ucundan çıxıbdır. Onun tozini də oxuyum. Bu, usturahay, astiki və mayayidir. Yazırı. İndi kələmə də o qədər uzundur, görüm, oxuya biləcəyim və yox. İtsilaku livaki. İtsilakulivaki batiri ki pişani ura şikafte est sitari sob ized sefidi deman bel eser tiri hoşid be ized seng ve sema terdil mi şeved tesvir nigar turyanur menisiz tesvir şanzda evail devran istemar aztek. Dostlar, görürsünüz ki burada sitari sob
ایزد سپید دمان بر اثر تیر خورشید به ایزد سنگ و سرما تبدیل می شود. و گونش اردا او خاطره و اوخ کلمه سه حالا جدادر اوخ دور بلمیرم تیر دیر تاجیف دیرنده که بیز دیر دیر تاجیف دیر بلکه اصلا کلهور دیر دیر بولار چخونلوکلا گونشن او اشنلارنن آلنده و ادلاره ده بزنینده گونشن اشنلارنن و خود گونشن از آلنن آلنده bu kırmızı değerlerde bile mevcut olan bir kültür erdem nece bu uzunlukta Asya'nı biz yerde koyalım Cenab-ı Kurbiya getirek aparat mensup ediyek Yunanlılara hiç de öyle değil. Üçüncü çok çalıptı palm direkt koymak insan burada ne divişti yek bağır ve sekihayı zerb kerden ki sekihayı eşkani mi duyan این نماد مقدس نیز در پذیرش های هلنی بسیار معتبر و کارساز بوده است. اولسون اخیر بیزیم دیرمیزدن گچیدی. بیز او سلمان فارسی حقیقتنده دانشیب دیدیک سلما حتی خورما خورما کلمسی که اونون رتب فرماسی گوتیپه گوتیلر ادنن آلنمیشدی. خورما کلمسی سلما کلمسی özü اصلا بیزیم دیلیمیزین اخورما Azerbay, hatta gün çağdaş Azerbaycan kelimesinin esas hissesidir bu hurma kelimesi. Yani özü güneş adından alınıktır bu. Hurma iki bölümden oluşur. Bir hur, güneş demektir, bir ma, cem şeklisidir. Demek hurma ağacı, rotab ağacı, gutipa ağacı ile yeryüzünde güneşin simgesiymiş. Ve məhz ona görədir ki, əsən xurma yemişi, xurma meyvəsi qudsal və yəni türklərin, Azərbaycan türklərinin, Kirmanşah xalqının, İlam xalqının, Gürcüstanat xalqının, Azərbaycanın daha artıq bu bölgələrində ki, o zaman türkmüşlər və indi də elə bir növ türk kökənlidirlər. Xurmabad kəlməsinin haqqında biz geniş olaraq da danışacağıq. İndi necə olur bu, cinabı? Kulturel yazıları insan bundan izdivisli yek barbersi ki hayi zerb kerden ki aşkani yamiden innimad mukaddesini esen akı Yunanistan mentegelerinde esen kurma vardı. Olsa olsa bu Suriye'de, Lübnan'da, Filistin'de o bölgelerde vardı da. Bunu da tercüme edildi. Cenab-ı G.E. Sirlut sözlüğünde yazıları direkte kurma der tefsirhayi Yunani nimad-ı muşakhasın neyru ve niz hasılı حاصل خیزی زمین و بازگشت پیروزمندانه سرداران نظامی از جنگ است. اینی گره که غازی کلمسینا غازی کلمسینا اونو مربوط ایلیه بلیجیه که یو البته ایتومولوژی ریشه لغتلن ریشه ازره یو خواه او دشنجه و عقیده ازره این بیادر شاخ حیوانات این نیز از علامات مقدس هلنیست که نقش آن 180 بار بر سکه های اشکانی آمده است 180 دفعه اشکانلارا منصوب olan سکلرین اخشاların üstünde gelipti. Onun da tercümesini verildi bu Sirlut kitabından yazılı şah مربوط به بوزیست که در اساطیر یونانی به جوپیتر هنگام نوزادی شیر داده است تصویر این شاه که تصویر این شاه به طور عمده توخال رسمی شود اصلا اصلی ایلام قلالارنده 3 دنه بوینوز دیوارلارا نسب لردیلر بیز بو اینجی دنزمین بی دنه özel سایسی باردر حلوایی ادنده چخاتمشدو منوگرافی حلوایی حلوایی اصلی ترکلرین بی تایفاسیمش İndi də həm Sircanda, həm Bicarında belə dibində indi şəhərə qarışıbdır. Bir kənd adıydı ki, indi Bicarın bir bölgəsi olubdur. Hələ halvan vardır və müxtəlif yerlərdə halvaya adı vardır. O ad haqqında bir dənə özəl sayı monoqrafi çıxartdıq ki, orada o ilam zamanı qalalarda və tapınaqlarda bunduz şəkli nəsb olunardı divarlarda və hələ bərəkət və tanrı ilə ilgi simgəsi və nümadiydi
İndi necə olur ki biz bu əskiliyə və bu gençliyə kültürü aparaq həsr edək Yunanlara. Ona görə deyək, bəli, əşqanlar Yunanların kültüründən və mədəniyyətindən qullanırlar və olan sikkələri onlara məqbuddur. Hələ əşqanlara mənsub olan sikkələr. Ancaq bizim əqidəmizə bu sikkələr hələ hansı coğrafiyalarda çıxıbdır? Çox kiçik bir bölgəyə məqbud olan axsalardır ki, onların tarixi də çox mütəbəl deyil. Baxmayaraq bir sirsinin üstündə hələ miladdan bilməm 138 il öncə bu ələ sarı cəmən 300 il zat bu sikkələrin hələ o tarixləri eləyəbiləri tanınsın, azdan çoxdan mütəbəl olsun. Ancaq Darius zamanından biz görürük ki, onlara cəliyyətə əl vırıblar, eləyəbilir bu sikkələr də hələ ya müəyyən bir kiçik bölgələrə məlut olsun, yaxud əsasən cəl olmuş olsun ki, əşqanlı deyə bir dönəmi bunlar ixtira eləsilər hamatları bizdən uzaqlaşdırmaq üçün və biz hamatların nə qədər dini olaraq və bugünkü Azərbaycan xalqının dininə, inancına yaxın olan bir kültür və ərdəm və mədəniyyət görürük. Beşincinin adı Nike. İn xuda az müqəddəslərin ənasır bağlı hərini və ikiyə cəvantərin xudayan Yunan əz. Hələ biz onun haqqında tuziyyatımız vardı bu da. İn həman Nuh. Yaxud Nuh ya Kiyak əz. Çünki Kiyak yaxud Nuh həzrətlərinin adı kimin dairlərdə Nuh formasında gəlir. Bizim əqidəmizə o Lidiya şahlarının birinin adı Gig, Gigo, Guig kimi formalarda gəlibdir. Yəni, üç formada bu ad gəlibdir. Elə o ayı Mikhail Diakonov'un kitabında Mad adı ilə kitab yazıbdır, tarixi Mad. Orada miladdan, Bulağın verdiyi miladdan 653 il qabaqsaq Gig yaxud Gogo, Gig ki, hətta gəlibdir bu Acarkənd ərazisində cac formalarına, razi formalarına düşübdür. Bu nike kelimesi elə eləyə biləri Nuh kelimesindən alınmış olsun. Mən onun tuziyyatını okuyorum. Təsvirin xuda sarı şəhsində həşt var. Bərpoşçı sikayı zahirən əşqani amədə əsbə pəs əz xandən təfsiri mərbut bə şəmayi xuda yunani əşqani və ya ilani şumadən sikayı ba innəxş xud dəlili bəraye nəhayət səbukingari və hətta kəmxərədi güyəndə yan təbii bir şəbəd. Hələ bu nikah haqqında çox tozi verməyibdir ki, niyə burada genə ayı Sillutun sözlüyündən araşdırıbdır bu kələməni? Deyibdir, yazıbdır nikah dər ayini Yunan təsvini xudayı müənnəz nişanə piruzi nizami ist ki, məxsus qələbə bər Parsiyan saxtı şüdə ist. Pəs əz piruzi Yunaniyan dərcəngi salami ist, yəni milərdən qabaq 480 İl Ateniha mücəssəmi əz in xuda dər məbəd-i Delfi qərar dadəndir. Təsvir o qalibən baldar əst. Vəxti ki, baldar olsa, demək bu, səmaya, gökə, asımana mərbut olur o. Və asımana mərbut olanda yenə də gedir günəşə və qeyd-geniş səmaya qeydir ki, Nuh kəlməsi elə özü eləyə bilir Nuh yaxud Niyug yaxud Giyug Kiridigo Lidiya patşahının adıymış. Yəni, bugünlərimə gəlin Nuh kəlməsini biz ərəb dilində və kültüründə görürək, görək bunun, məsələ, hələ bunlar deyirlər ki, Nuh həzrətləri ilə bir növlən müxtəlif millətlərin cədd hesab olunur. Yəni, Yafsdan gedir çatırı, Həzrət İbrahimdən gedir çatırı, Yafsa, Yafsdan sonra Nuh olur, uyan uyan. Əcdad, sələflər, indi görək bu Nuh kəlməsinin türk variantı nə mənədir? Əslən, bu ad hələ o dillə Nuh fırtınası, qasırğası eyni kitabda da tozih veribdir. Deyir ki, bəli, Nuh qasırğasının hələ öyküsü dastanı qırmızı dəylərdə bilə var. Əgər o cürdür, indi görək hələ Nuh həzrətlərinin adı qırmızı dəylər
dilinde ne formada gelir dedi. Mesela orada İnka adında bir medeniyet varımızdır. Ki hatta Nuh Hazretleri'nin de ile adı sanki atasının adı o İnka kelimesine iyiydi. Ben gerek o hafta daha artık temelküz edeyim o menabinin kaynaklarının üstünde ta ki eğilirdim daha artık aydın danışan. Ancak İnka kelimesi ile o İnka kelimesiyle de tutuşturulabilir. Nihayet biz görürüz ki bu Yunanların simgeleri, sembolları esen geldiği Japon'a, Kore'ye ve ele o şimdi o inci kelimesi kimi kırmızı dairelere bile çatırır. Nece olur biz bu yekgelikte, bu genişlikte halkın simgelerini getirerek hersiyelik Yunanlara. Ona göre ki diyebilek böyle eşkanlar Yunanların muayyen bir şarkılaştırılmışlarıdır. O cür değil. Şimdi 6. Muhri bir saat kurtarıptır ve biz bu 15 tane simgenin 5'ini okuyabilmişsek ben oraları dene dene okuyum bir devrede kurtarım. 6. olur ulduz yahut sitare ki tamamıyla Orta Doğu'ya Azerbaycan'a mevcut olan bir simgedir. 7. olur helal helal ki hemrah var lengel sitara bu yanayan 8. olur kartal yahut ugab eagle o da ile tamamıyla düğünlerim kazakların bayrağı içinde bile vardır tamamıyla bize mevcut olan bir simgedir bakmayarak Mısır'da Irak'ta zaten önemseneri 9. attır ki esen tamamıyla Orta Doğu'ya kasitlere mevcut olan bir heyvanı kutsal nesnedir. 10. Athena'dır ki tamamıyla aşina kelimesinden tutulmuş ve dişi ana burada değildir ki o da Yunan'da dille Kudabanu'yu hirel. 11. fildir ki esen yazılı ez pura ehemmiyetlerin sembolahı Yunanist berayı feyburdan bir ehemmiyeti an bayat gof ki yek ez mevzud sembolahı ist ki ez birun Yunan bir anasır helilist var için deriz. Kardeş hen desen bilmiyorum fil heyvanın merkezi olarak bakmayarak Afrika'da da vardır. Nece olur gelir gelir Yunan'da bu başkadırı Yunan'dan demek gelir birbirine ondan hatta o şetrencideki Afrasiyab onu ihtira ilettir şetrenci önüm ağının fil bir tane mührelerdendir. 12. olur lenger, 13. olur Espi Deryayı. Bunlar eleyebilir de birbirine ondan hele hem Yunan'a hem Anadolu'ya da mervut olsun. 14. olur bal arası zembur esel esen grifin. İn iki sembol ay ist ki afiyeti zihne helin istiyiz ki ez derhamamizi çen nimad ve sembol propozeti diger saftarandı ki bu grifin tasvirler, görüntüler heykeller tamamıyla kasetler zamanı mannalar, madlar hele kadusiler zamanı kaspiler zamanı malikte bilmiyorum bu bizim bölgelerde çok yaranırdı ve düzelirdi. Nihayeten biz yakın bırak sözümüze 3 dakikada vaktimizden geçti. Üzül istedim ben televizyon mecmuasından ve seyircilerimizden. Nihayet biz görürük ki bu kadar biz Yunan'a merbut ediyek hala o sikkelerin tasvirlerini, görüntülerini yahut mesela eylediyek böyle parklar, eşkanlar Yunan asilli bir hala emirler, serkeceler, şahlar aramışlar ve onların hakimiyeti tamamıyla sual altındadır. Bizim nezarımızca ise olan dönemi sual altındadır. Ve biz vaktiyle başka bir metalibe işare edecek ki ile demek bu eşkanlı ve sasanlı dönemlerine bu tür perisleri ve yokum sayılır. Gelen dereselere kadar var olun, sağ olun.